الحديث التاسع عشرة. إنسان تهديس؟ نكس. يلبس سندب. يلبس سبب يلبس سندب. يوصل. هضم بالدم. عن أبي هريرة رضي الله عنه. هذه رواية اللي نشم دي أبي هريرة رضي الله عنه. عن أبي هريرة رضي الله عنه عن النبي صلى الله عليه وسلم أنه قال. الله رسولنا رواية اللي أبو هريرة رضي الله عنه. فرسول الله بيقول شيء صنفان من أهل النار لم أرهما. İki qrup var ki, bunlar cəhənnəm əhlindəndir, ancaq mən onları görməmişəm. Yəni, hələ mənim dövrümdə onlar olmuyor. Bu da Rasulullahın möcüzələrindən bir möcüzəsidir. Gələcəkdən xəbər verməsi, Allahın ona ilham etməsi ilə. Birincisi odur ki, قَوْمٌ مَعْهُمْ صِيَاتٌ كَأَذْنَابِ الْبَقَرِ يَضْرِبُونَ بِهَا النَّاسِ Bir toplum, bir qrup var ki, bunların əlində inək quyruğuna bənzəyən şallaqlar var və bununla insanları vurarlar. Və ikinci qrup odur ki, وَنِسَاءٌ كَاسِيَاتٌ عَارِيَاتٌ İkincisi də geyinmiş çılpaq qadınlardır. مَائِلَاتٌ مُمِيلَاتٌ Yeridikləri zaman sağa-sola sallanaraq yeriyərlər. Başqa təbiri də var, amma yəni, sağa-sola yəni yerlənərək yeriyərlər. Və o yerişləri ilə, o cilvələri ilə, cilaları ilə kişilərin qəlbini əl almağa çalışarlar. رُؤُسُهُنَّ كَأَسْنِمَةِ الْبُخْتِ الْمَائِلَاتِ Mailəti, bəli. Onların deyir, saçlarını elə yığarlar ki, sanki dəvənin o oturan yeri var ha bilə. Bəli, saçlarını bu başdan o şəkildə yığarlar ki, dəvənin o örgüdə bənzəyir. Və ən bədbəxt də odur ki, لا يدخلن الجنة Bunlar cənnətə girməyəsidirlər. ولا يجدن ريحها Onun qoxusunu belə almayasıdırlar. وإن ريحها ليوجد من ميسرة كذا وكذا Halbuki cənnətin qoxusu bu qədər məsafədən deyir alınar. Başqa hədisdə 500 illik məsafədən cənnətin qoxusu alınar. 500 kilometrdən deyil ha, 500 illik məsafədən onun qoxusu alınar. Onun qoxusunu belə almayaq, gör, onlar ondan nə qədər cənnətdən uzaq olasıdırlar. وَإِنَّرِي حَلَا يُجَدْ مِنْ مَيْسِرْ 500 عَامِ Allah Rasulü bizə günümüzdən xəbər verir əslində. 1445 il sonrasından xəbər verir Rasulullah. İki qrup insan var ki, bunlar nə cənnətə girməyəsidirlər, nə də cənnətin qoxusunu almayasıdırlar. Bunlardan biri əllərində sopa olan, əllərində şallaq olan, əllərində dubinka olan, əllərində zorba alətləri olan zalimlərin köməkçiləridirlər ki, hər hansı bir insan öz haqqını istədiyi zaman, tələb etdiyi zaman bunlar onu zopa ilə, şallaq ilə, nə ilə, nə ilə o şəkildə vurarlar. Baxmazlar yaşına, baxmazlar başına, saçına, saqqalına, yaşlıdırmı, qozadırmı, alimdirmi, uşaqdırmı, qadındırmı, xeyr, baxmazlar. Bu insanlar, bu zalim olan insanlar cənnətin qoxusunu belə ala bilməyəsi. Niyə? Çünki bunlar zalimlərlə bərabər oldular deyə. Zalimlərin çomağı, dəynəyi olduqlarından dolayı. Bunlar cənnətin qoxusunu belə ala bilməyəsidirlər. Çünki onlar o aşağı, o insanları heyvan kimi görürdülər. Və ona görə onlarla vəhşi kimi, heyvan kimi müamilə edirlərdi. Halbuki o da sənin canından, qanından, bir ətindən bir insandır. Və o zaman və vurulan insanlar da elə zənn eləməsin ki, bu zopa vuranlar əməlləri boşuna qalmayasıdır. Onların yeri ki, Allah təala başqaya da buyurur. اِنَّ الَّذ۪ينَ فَتَنَ الْمُؤْمِنِينَ وَالْمُؤْمِنَاتِ Mümin kişilərə və mümin qadınlara əziyyət edənlər, əzab edənlər. سُمَّ لَمْ يَتُوبُ Və bu əməllərindən də tövbə etmədilər, Allah yönəlmədilər. فَلَهُمْ عَذَابُ جَهَنَّمُ Onlar üçün cəhənnəm əzabı var. وَلَهُمْ عَذَابُ الْحَرِيقِ Və onlar üçün qovurucu, yandırıcı, insanın içini dağıdacı bir cəhənnəm əzabı var. Və bu, bütün zalimlərə xastır. Mümin və müminlərə əziyyət edənlərə xastır, xüsusi olaraq. Və Allah təala başqa yerdə buyurur. فَصَبَّ عَلَيْهِمْ رَبُّكَ سَوْطَ عَذَابٍ Necə ki, Firavun, onun yandaşları, onlar da zalim idilər. Bəni İsrailə zülm edirlərdi, İsrail evlatlarına. Amma bugün Yahudilərin, bəni İsrail evlatlarının müminlərə etdiyi əzab kimi etmirlərdi. Allah həmin Firavuna deyir ki, فَصَبَّ عَلَيْهِمْ رَبُّكَ سَوْطَ عَذَابٍ Allah onların başına əzab şallaqlarını yağdırdı. Yəni onların əzabın içərisində boğdu. Və eyni şəkildə Firavunun yolunu gedənləri eyni şəkildə əzabın içərisində, əzab şallaqlarının içərisində boğası da Allah Azəbə Gəllə. Başqa da buyurur ki, اَيَّ مُنْقَلِبٍ يَنْقَلِبُونَ اِنْقَلَبَ يَنْقَلِبُ demək, aşmaq mənasındadır. Munqalib də ismi məkandır, aşılan yer. Sanki onlar necə ki bir leşi dağın başından belə atırlar, yumalana yumalana düşür çuxurun dibinə.
onlar da o şəkildə dığırlanaraq, yumanlanaraq da cəhənnəmin dibinə düşəsidirlər. Və onlar o gün biləsidirlər, deyir, hansı çıxıra düşdükləri zaman o gün biləsidirlər. O zalimlərin yeri leş kimi cəhənnəmin dibinə düşməkdir. Bir bunlar, cəhənnəmin qoxusunu belə almayacaq olan zalimlər. İkincisi də Allah Rəsul buyurur ki, o qadınlar ki, geyinmiş sılpaqlardır. Bəli, sahabə olsun ki, bu Rasulullah vaxtında bunu başa düşə bilməmişdi bəlkə də. Bu hədisi geyinmək və çılpaq olmaq. Əslində, bir-birinə zid olmaq kəlmədir. Amma biz bugün bu hədisi bəlkə də həmin zamandan daha yaxşı anlayırıq. Çünki niyə? Bu hədis bizim günümüzə eyni şəkildə işıq tutur. Günümüzü əks etdirir ki, bugün qadınlar əyillərinə paltar geyinlər, amma geyinməmiş kimi bütün övrət yerlərini ortaya qoyurlar. Və bunu özləri qəsdən edirlər. Müəyyən adlar var o şeylərin, həmin şalvarların mı, nələrin mi? Bütün əzalarını bildirir. Kəsiyyətun, ariyyət budur. Geyinmiş sılpaqlar. Və bunların geyinmə səbəbi, tək səbəbi nədir? Birincisi, özlərinə put olmuş ilah edindikləri Allaha şirk qoşuqları modadır. İkincisi də islərində ikinci putları olan şəhvətləridir. Ki, kişiləri cəlb eləsin, insanlar buna baxsın və bununla necə gəncləri, yeni yetmələri yoldan çıxartdılar. Başlarını tutdular. Və ən pisi də odur ki, bunu evindən çıxaran o kişi yoxdur mu qeyrəti, yoxdur mu namusu? Görmürmü ki, bunun qızı, bunun hərvadı, bunun yoldaşı çılpaq şəkildə hara çıxır çölə? Niyə? Çünki artıq insanlar nə halala, nə harama diqqət etmədiklərindən dolayı Ulaikə bəl ənəam, bəlhum adal, onlar heyvandırlar. Əksinə onlardan daha da aşağıdırlar. Donuz ətində, donuzda elə bir xüsusiyyət var ki, donuzda qısqanclıq hissi yoxdur. İnsan da nəyi çox tüşətsə, nəyi çox yesə, onun xisləti ona keçir. Və bu gündə insanlar baxmır bu kalbasanın içərisində, bu nəyin içərisində donuz əti varmı, yoxsa yoxmu? Və yaxud donuz ətini özünü yeyənlər. Buna görə artıq donuzlaşıblar, içlərində insanların qısqanclıq, qeyrət hissi, namus hissi qalmayıbdır. Bəzi adamlar deyir ki, nə olasıdır, qoy mənim qadıma baxsınlar, qızıma baxsınlar ki, nə gözəldir. Bu şəkildə düşünən insanlar var, bu reallıqdır. Halbuki bədbəxtçilikdir bu. Bundan əvvəl nənələrimiz bu şəkildə miydi? Xeyr. Və bayaq ondan dolayı deyirdik ki, artıq cahiliyyə dönəminə gedirik. Sürətlə ora doğru irəliləyirik. Və bu həmin qadınlar bu hallarından ləzzət anlıqlarını zənn edirlər. Və öz bədənlərini pul qarşılığında satırlar. Amma artıq həmin o qadın, bədənini pul qarşılığında satan qadın, sən artıq 35 yaşında, 40 yaşında olduğun zaman köhnə bir əski kimi sən qırağa atılasan. Artıq sənə iltifat belə olmayasıdır. Və sən bundan dolayı həm dünyanı bədbəxt eləyirsən və axirətdə də sən ancaq cəhənnəmin qoxusunu və dadını dadacaqsan. Nə cənnətin qoxusunu, nə havasını, nə də onun meyvələrindən dada bilməyəsən. Və sən bu hərəkətinlə həm özünü bədbəxt edirsən, həm də başqalarını bədbəxt edirsən. Onun üçün bu atəş artıq hər yeri bürüyübdür, yəni. Bəlkə də bizim evlərimizə doğru da irəliləyir sürətlə. Ən azından evimizin içərisini qorumağa çalışaqın. Ən azından anamızı, bacımızı, öz evlatlarımızı, qardaşımızı, uşağını, yaxın qohumlarımızı bunu təşviq eləyək. Ki, ey anam, ey bacım, ey xalam, ey bibim, özünüzə yazığınız gəlsin. Rəsulullahın bu şəkildə bir hədisi var ki, öz bədənini bildirəcək paltarlar geyən, əzalarını bildirən paltarlar geyən qadınlar, saçlarını bu şəkildə insanları cəlb eləmək üçün yığan qadınlar cənnətin qoxusunu belə ala bilməyəsidir. Onsuz da bu dünyada məşəqqət var, bu dünyada rahatçılıq yoxdur. Kimdən soruşsan, 1000%, 1000000% bir sıxıntısı var. O insan olmasın ki, onun bir sıxıntısı, bir dərdi olmasın. Niyə? Çünki bu dünya yaşanması yer deyil. Bu dünya ahirəti qazanmaq üçün imtihan yeridir. Əsl həyat ahirət həyatıdır. Amma sən bu yaşamınla, bu hərəkətinlə, Allahı və Rəsuluna, onun dininə, sən hərb elan etməklə həm dünyanı bərbad edirsən, həm də ahirətini. Allah Azze və Cəllə bizləri də bu fitnələrdən evlatlarımızı, yaxınlarımızı, özümüzü bu fitnədən mühafizə eləsin. Allah Azze və Cəllə bizləri cənnətin qoxusunu almayanlardan deyil də cənnətin içərisində olan insanlardan eləsin. Və cənnətdən uzaqlaşdıran əməllərdən bizi uzaqlaşdırsın və Allah Azze və Cəllə bizləri cənnətə yaxınlaşdıran əməllərdən bizləri yapışmağa müvəffəq qılsın. Və axirə da'van elhamdülillahi rəbbil aləmin. Subhanallahi və bihamdihi, subhanakallahi və bihamdik. Əşhədu əllə iləhə əntə nəstəğfirukə və nətubu iləyk.